sistem atı gedir, qəbrə gedirik oradan istəmirik və biz Allahdan istəyirik. Qəbrin üstündə Allah dəsir. Bu dinimiz bunun əlində izazı veririk. O ki, qaldı ki, insanlar bu günləri bəzi müsəlmanlar, hətta xüsuslar olsun ki, onu tətbiq edirlər qəbirlərdə Allaha yaxınlaşmaq üçün o yerləri seçirlər. Yəni, bu qədimdə müşriklərin əməli olur. Peyğəmbər s.ə.v. yurdundan çıxardan, onu daşa basan, onunla müharibə edən, onun qanın, malın halal görə müşriklərin əməli olur. O vaxt ki, onları barədə Allah s.ə.v. ayə nazil edir, Zümər surəsi 3-cü ayəsində. Peyğəmbər s.ə.v. gəlir onlardan soruşur ki, niyə görə siz bütlərə ibadət edirsiniz, bütlərə dua edirsiniz? Dedilər ki, biz bütlərə dua etmirik. Biz onlar bizi Allaha yaxınlaşdırsın deyə onlara dua edirik. Əks halda biz Allaha ibadət edirik. Allah da ayə nazil edir, buyurdu ki, onun cavabında, dedi ki, o kəslər ki, bu sözləri deyirlər və Allah da Allah zalim və kafirləri, zalim və kafir və yalancıları doğru yola yönətməz. Allah da onları kafir və yalancı adlandır. Həmçinin Yunus surəsində, həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm, Yunus 18-də, həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm o vaxt ki, İmranın atası gəlir Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına, başlayır xitab eləməyə. Deyir ki, ey Muhammed, bəsdir artıq sən bizi usandırdın, qardaşı qardaşa düşmən elədin, ərəb qəbilələrin biri-birinə vurdu, atanı oğuldan, qardaşı qardaşdan elədin, hər çək bu ləyə illallah dəvətindir. Yox, əgər sən hakimiyyət istəyirsən, sənə hakimiyyət verək. Əgər sən ticarət istəyirsən, ticarət verək. Gözəl qadınların birinə evləndirək səni. Nə istəyirsən, eləyək. Durub, bu sizə Peyğəmbər s.ə.və xitab edir, deyənmadan. Peyğəmbər s.ə.və sakit durub, qulaq asır. Danışır. Necə ki, bugün eşidirik bəzilərindən bizə qarşı deyirlər, ha. Bu, həmin sözləri. Bəsdir, cəmatı partiladınız, bu nə dindi gətirmişsiniz, ata-babalarımızın dinindən bizi döndərmək istəyirsiniz və s. Bu kimi ibarələrlə başlayıb Peyğəmbər s.ə.v. xitab edir. Deyir ki, otur, deyir, ya bu ümrar, otur, otur. Danışdın, qutardın, deyir, otur, otur, deyir. Deyir ki, neçə ilaha ibadət edirsən? Yəni, neçə dənə məbudun var sənə, neçə dənə ibadət elədiyin var? Deyir ki, 360 dənə Kəbənin içində biri də göydə. Başqa rivayətdə gəlir ki, 7-si Kəbədə, biri göydə. Deyir ki, çətinliyə düşəndə hansını ibadət edir? Yəni ki, bir səhrada bir susuz qalanda, az qalanda və yaxud da gəmidə fırtınaya düşəndə kimə ibadət edirsən? Həmin o bütlərə mi? Yerdəkiləri yoxsa göydəkinə? Fikirləşir. Çünki ərəblərdə heç vaxt yalan olmuyor. Yalan onlarda ən eyni şey sayılır. Hətta düşmənə qarşı yalan danışmaq onlar nisbət edir. Fikirləşir. Düzdür məni də. Çünki hamı da kənardan baxır, ən azından pərs olacaq yalanlar. Deyir ki, göydəkinə. Çünki hamısının halı eləyir. Allah sallallahu Quran-ı Kerimdə deyir, onlar bir dəryada fırtınaya düşəndə tək olan Allaha istəyirlər. Lakin nizah tapanda, biz onları istilas eləyəndə, gedəndə, yenə Allahı unudub yerdəki bütlərə üst tuturlar. Allahdan gerisini istəyirlər. Bu da belə ki, itiraf elədi. Dedi ki, yerdəkinə. Göydəkinə. Dedi, yaxşı, əgər ki, sən çətinliyə düşəndə göydəkinə tapınırsansa, biz niyə görə bütün hallarında həmişə göydəkinə ibadət eləmirsən? Fikirləşir, görür məntiqli söhbət. Yəni, bundan, bu söhbətlə razılaşmamaq, ya gələ insan insafsız olsun, ya da təəssübkeş olsun. Onlar da kişidir. Baxır, heç deyə bilmir, deyir, əşhədü əllə ilə illallah, əşhədü ənnə Muhammədə var. İslamı qəbul edir. Ancaq bu günləri insanlara danışırsan, çatdırmağa çalışırsan ki, yerdəkilər, gördüklərimiz və görmədiklərimiz Allahdan qeyri nə varsa, hamısı Allahın qullarıdır. Və Allahın mülkündədir. Malik olan, haqq ilah olan, Rəbb olan, tək olan Allah. Hələ lə ilə illallah nədir? Əşhədü əllə ilə illallah. Şəhadət gətirəm ki, Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. Vəhdəhu lə şərikələ və təkdir o. Və onun heç bir də şəriki yoxdur. Biz bunu deyəndən sonra, həmçin Fatihə surəsində namazda gündə 5 dəfə deyirik ki, 17 dəfə, 17 rükətləri tək fərzlərdən deyirəm. Deyirik ki, İyyəkə nə'budu və İyyəkə nəstəyin. Ey Rəbbimiz, biz yalnız və yalnız sənə ibadət edir və yalnız səndən kömək istəyirik. Allahla təmasda bunu deyirik. Lakin namazdan çıxırıq qırağa, gedirik, qurbanı ocaqda kəsirik. Nəziri filan kəssin deyirik, Allah qalır bir kənarda. Qorxu, ümid, sığınmaq, tapınmaq, pənah aparmaq, Allahdan qeyrisini aparırıq hamısı. Biz yaxşı, hanı bizim İyyəkə nə'budu? Yalnız və yalnız sənə ibadət edirəm sözümüzün təsdiqi. Biz yalanlayırıq axı bu əməllərimizdən bu sözümüz.
Ona görə hamısı tək olan Allaha olmalıdır. Həm ibadətlərimiz, həm də dualarımız. Həmçində istəklərimiz. Pənah aparmaq, qorxumuz, nəzrimiz, qurbanımız, orucumuz, həccimiz, zəkatımız. Yalnız və yalnız, necə ki, bizi yaratmaqda o Allah Taala təkdir. Hamı bunu etiqad edir ki, bizi yaradan tək Allahdır. Öldürən odur, ruzləndirən odur. Beləcə də etiqad eləmədik ki, bütün ibadətlərimizi də haqq edən odur. Allah subhanahu taala bizi yalnız və yalnız tək Allaha ibadət edir və bu yolda yaşayıb, bu yolda ölən qullarından eləsin. Bizim Allah bilir və axır dəvanən elhamdülillahi rabbil aləmin və səlatu və səlamu alə nəbiyyə.